Halk yaratıcılığı ular. İstəklilər, axşamın bu qərib çağı hamılıqca xoş gördük sizləri. Axşamlarınız xeyir olsun. Xeyirli axşamlarınız çöksün. Qaranlığın ağırlığı, uğurluğu sizlərdən iraq. Bulaq dədənin yolun gözləyənlərimiz, gözləri yol çəkənlərimiz. 7-4-də vədə yerində yenə də sizlərlənik. Sözün, sovun, yerin bilənlərimiz. Salğarı dedelerimiz, ipe biken nenelerimiz, yurda dayak duranlarımız, hamınıza merhaba. Merhaba müdürlüğünüze. İndi təbiətin, dağın, daşın bir qədər kövrək məqamıdır. Hər şey kövrəkli üstədir. İndi elə bil ki, bir salamat qala, dağ-daş hönkürəsidir. Dağlar elə bil ki, bir salamat qala bəndir. Başı qarrı, sinəsi qubarrı, dağların indilər lələ dağ vaxtıdır. Nədən ki... Lələ köçüb, yurdu qalıb. Hə. Yaylaqlar boşalıb, binə yerlərin qar tutub. Qu desən, qulaq batar. Hər şeyin başı da vaxta vədəyə bağlıdır, istəklilər. Hər şey öz vaxtına, vədəsinə çəkər. Amma vaxt heç nəyə baxmaz. Öz axarında, öz işindədir. Hə, indi vaxtın təzələndiyidir. Bax da elə insanın özü kimidir. Biraz loru desək, əyinbaş kimidir. Təzələnməsə, nimdaşlaşar. Vaxtın təzələnməyi elə özümüzün təzələnməyidir. Özümüzün özümüzə hesabatıdır, haqqı sayıdır. Qış da vaxtın bir üzüdür. Biraz sərt, çiləli üzü. Hər vaxtınız xeyri olsun, uğurlu keçsin. Ay, təzəcə atladığımız noyabr ayının 12-sində elm və ictimaiyyət cəmiyyəmizdə yadda qalan bir olayın şahidi olduq. Ünlü elm xadimi xalqımızın tarixində hadisə sayılacaq çox olmuşlara imzasını qoymuş, Firudun ağası oğlunun təzəcə çapdan çıxmış 9 bitiyinin təqdimatına yığıldıq. 3 bitiyin əlimizdə olduğu məlum. 6 bitiyin təzəcə nəşri tarixi bir hadisə oldu. Qutlu, uğurlu, xeyirli olsun həm xalqımıza, həm də bitiklərin yazarına. Amin. Əvvəlki 3 bitiy bir tarix dərsi oldu. Bir uzman kimi əlimizdən tutdu. Tariximizin qaranlıqlarını aydınlatdı. Tariximizə qoyulan qadağaları, yanlışlıqları dağıtdı. Tariximizi baskılardan ayırtdadı. Əli baltallardan, göstərişlə, sifarişlə yazan yalançılardan, yalanlardan araladı. Bu da bəllidir ki, türklər tarixi həm yaradıb, həm də yazıb. Yazıb mərdcəsinə. Kişicəsinə. Hə, hər sözü ilə yazıb, sözünün etimoloji, kökü ilə, çalarları ilə, sözünün nüvəsində qorunan güclə, eşqlə yazıb.
Tarixi qaynaqlar əsasında ata yurtlarımızın tarixi coğrafiyası, ön Asiyada qurulan dövlətlərimizin tarixi onomastikası, etno-tarixi köklər əsasında yazılıb. Folklor və əlçatmaz, ün yetməz mifologiyamızın əsasları dərin elmi izahlarla, mistik fəhmən yazılıb. Yazı ayrı-ayrı bitiklərdə daş üstə gül kimi açıb. Qutlu olsun. Bu bitiklərdə aparılan araşdırmalar həm də dilimizin hadisəsidir. Dilin qoruyub saxladığı gizlinlər çoxdur. Xocamıza uzun, sağlam ömür, can sağlığı, yorulmazlıq arzuluyorum. Amin. Dilimiz ən böyük tariximizdir dedik. İndiki anlamda kitabı ifadə eləyən ilə bitik sözünün özü görün hansı qədimliyimizə dirənir. Bitik özü bitmək, tamamlamaq anlamındadır. Kitabı yazıb bitirmək deməkdir. 100 illər öncə babalarımız ən qədim bitikləri daşlar, qayalar üstündə yazmışdılar. Qədim anlamda ilkin deyilişi ilə yazmışdılar. Tayfa uruq, qəbilə boy, xalq budun, dövlət el olanda. Hə, istəklilər, 9 bitiyin tam bütöv şəkildə nəşri tarixşünaslıqda bir hadisədir. Vaxtın ən önəmli, ən əzəl hadisəsidir. Firudin xocamızın uzun illər boyu yorulmaz araşdırmalarının nəticəsidir. Zəhmətlərini Tanrı qiymətləndirsin. Amin. Yazı tarixin qorunduğu yerdir. Yazı Tanrı işidir, Allah əmridir. Firudin xocamızın bu dəyərli bitiklərində yer alan mühüm tədqiqatlarından biri də yazı haqqındakı araşdırmalarıdır. Elə biz də yazı haqqında danışmağa lazım bilirik. Bəşəriyyət tarixində yazı, yazı kultu önəmli hadisədir. Yazı ilə dünya yeni bir mərhələyə qədəm qoydu. Yazı ruhun da, düşüncənin də, çox gizlinlərin də görünən mühürü oldu. Dünya xalqları yazısı olan, yazısı olmayan deyin iki yerə ayrılır. Bu baxımla yazılı xalqlar sırasında Azər türkləri özəlcə yer tutur. İslama qədər dünyada Aramey, Yunan, Parti, Sasani əlifbalarından örnəklər, eləcə də daha öncədən qədim türk, runik yazılarından işarələr, qırıq-qırıq mətnlər tapılıb. Kağız kəşf olunana qədər yazı üçün ağac, daş, sümük, gil lövhələr işlədilib. Odur ki, belə yazı nümunələri vaxtın ağırlığına dözümsüz olub, silinib, itib batıb. Dilimizin dədəsi Mahmud Kaşgarlı yazır ki, Çin və Maçın xalqları türkçəni yaxşı bilirdi. Məktubların türk əlifbası ilə yazırdılar. Hə, istəklilər, tarixin gizlinləri nə qədər desən çoxdur. Gizlinlər dərin elmi tarixi baxımdan izah edilməli, üzə çıxarılmalıdır. Babalarımız daşlar üzərində mixi, eləcə də runik yazıları ilə mətnlər yazıblar ki, bu daşlar tarixin saxlanc yeridir. Mixi yazılar düz, mismarvari yazılardı. Ərsiyə gəlməsi üçün 100 illər keçdi. Azərbaycan coğrafiyasında çoxlu mixi yazılı əşyalar, daşlar tapılıb. Bu yazı sisteminin ilk növünü Şumerlər yaratmışdı. Piktoqrafik yazılar mixi yazılara keçid mərhələsi idi. Bu yazı şəkilli yazı idi. Quş, öküz, inək, insan,
bitkiyi, eləcə də çoxlu şəkillər əsasında fikir çatdırmaq mümkün olurdu. Yazı dərin mətləblərdə sağ olmuş. Alnımızın cizgiləri də yazıdır. Dilimizin kitabı Dədə Qorqud da, dinimizin kitabı Quran da. Hə. Alim bitiyində yazır ki, Türkologiyanın bir nömrəli məsələsi sayıla bilən Türk runik əlifbasının yaranmasına dair çoxlu yazılar yazılsa da, tədqiqatlar aparılsa da, məsələ əsl həllini tapmayıb. Yazı tarixi ilə bağlı qaranlıqlar çoxdur. Elə yazı ilə bağlı həqiqətlərin üzə çıxmasını proto-türklərin ata yurdunun Urmu gölü ətrafı coğrafiyasının olması təsdiqlədi. Firudun ağası oğlunun araşdırmaları Urmu teoriyası fikrini üzə çıxardı, təsdiqlədi. Urmu teoriyası üçün yeni bəlgələr ortaya qoydu. Urmu teoriyası türklərin ata yurdu faktını üzə çıxarır ki, bu elmi nəzəriyyə məhz Firudun ağası oğluna aid yenilikdir. İstəyirlər, indi vaxtın bu dəyişən üzü qışadı dedik. Az vaxta böyük illə başlar. Ömrü də nə az, nə çox, düz 40 gündür. Yeriniz, yurdunuz qədim qayım, işiniz, gücünüz uğurlu, uyğarlı olsun istəyirlər. O da var ki, dünya sınaqlıdır, bərkli boşludur. Hər bərkə boşa hazır olmağımız gərəkdir. Və nədir? Vaxt bir qədər çalpaşıqdır. Bir qədər qarma qarışıqdır. Nəysə, necə deyərlər, tarix hamilədir, xeyirlisindən olsun. Hə, qış bir də o deyəndir ki, gərək vaxta hazır olasan. Vaxta hazırlıq həm də çətinliklərə üstün gəlmədi. Hə, bərk durun, üstün gəlin istəklilər, görüləsi işlərimiz çoxdur. Qarşıda məkri özündən yekə düşmən də var. Beli qırılsın. Amin. Odur ki, düşmənin də namərdi olmaya. Dediyimiz kimi daha işin gücün bilməlisən. Və nədir? Qılçıqlı quyuya, quyruqlu pəhiyə deyiblər. Hə. Vədə yeli bir xəbərdarlıqdır. Vədə yeli söz vaxtına çəkər, elə indilərdə əsməlidir. Onu da deyək ki, əmin amanlıq, rahatlıq olsun təki. Çatmaq istədiklərimizə yetişək. Bir canda bir ruh kimi olmağımız hoyumuza yetəcək qədərindədir. İndilər dünyanın çox yerlərini qar boran əsir-yesir eləyib. Elə dünyanın mənəvi havası da bulanıqdır, ay sağ olmuş. Hə, elə bizlər də vaxta vədəyə hazırlığımızı ayaqda saxlamalıyıq. Və nədir? Nədən ki, daha təbiətdən, illaxda vaxtdan mərhəmət gözləmək olmaz. Həh. Get-gedə qış bərkiyər, böyük çillə yetişər. Hə, beləcə vaxt vədə öz işində gücündə, hər günündə öz qayğıları, bir tərəfdən də toylar. Xeyir işlər bir-birinin ardınca düzülər. Beləcə hər şey vaxta düzələr. Elə müşküllər də. Beləcə vaxtın hər günü bir qənimətdir. Qapını qar basıb Əl ayaq kəsəcəyi vaxta nə var ki? Hə, eldə obada bu vaxtla dəyirmanların da gürüşləyən məqamıdır ya. Dəyirmançıların bəyliyidir. Bu işdə köhnə xatirətdir. Hə, indiki cavan comrul bilməz bu işləri.
dəyirman növbə tutmaqdan başlar. Gərək növbə tutasam. Yəni, vaxtım vədəm bəlli ola. Belə növbə tutmağa novat deyərlər. Dəyirmanınki novatdır. Dəlinin sözü olmasın, dəyirman novatdan başlar. İşi gücü tələsik olanla, xaişlə kiminsə novatın alar, novatsız dəyirmana getməzdilər. Dəyirman elin obanın necə deyərlər başıdır. Dəyirmansız el abad el sayılmazdı. Hə, xatırlayaq. Keçmişlərdə dəyirmanın bir neçə növü vardı. Su dəyirmanı, yel dəyirmanı, elektriklə işləyən dəyirmanlar sonraların işidir. El arasında dok dəyirmanı deyərlər bunlara. Əvvəllər buna bel də bağlamaq olmazdı. Deyərdilər, nədən ki, şeytan əməli ilə bağlıdır. Nəsə. Ən yaxşı dəyirman su dəyirmanı sayılardı. Belə dəyirmanlar İti çaylar üstündə tikilir, su ilə işlərdi. Su dəyirmanları ən əlverişli dəyirmanlardı. Xərci borcu da sən deyən çox olmurdu. Yel dəyirmanları da adı ilə məlum olduğu kimi yellə küləklə işlər. Hündür yerlərdə tikilər. Yel külək dayananda bu dəyirmanlar da işləməz. Hə, səmti yönü bilinməz adamlara deyərlər. Yel dəyirmanı kimidir. İstəklər, gəlin mətləbdən uzaqlaşmayaq. Dədə babalarımızın bir ayağı dəyirmanda olub. Əkib, biçib, yığıb, dəyirmanda üyüdüb. Beləcə qışı yaza çıxarıb. Hə, dəyirmanda üyütmə haqqı şahad adlanır. O vaxtlar 4 çanaq taxıl üyüdən 1 çanaq şahad verərdi. Biney qədimdən belə olub. Şahadın pulla ödənilməsi bu yaxınların işidir. Bu sadaladıqlarımız keçmişdə qalıb. Düzünü desək, indilər yaşam tərzi dəyişib, xeyli yüngülləşib. Qədim qayım yurtlarımız, dağların ötəsində qalan loru pəmbəkdə, cəmi can baxçada çoxlu dəyirmanlar vardı. Bir tərəfi baş keçir, bir yönü Cəlaloğlu. Can baxça köylərinin dəyirman yolu idi. Dəyirmanlar Adnan idi. İmirin dəyirmanı, Şahnazarın dəyirmanı, Birzanın dəyirmanı, baş keçiddə İdrisin dəyirmanı, hansını deyim? Ən gür işlək dəyirmanlardan biri də Dobrunun dəyirmanı idi ki, sahibinin adı ilə adlandırılırdı. Dobru, Rusiyyətdən köçürülən malakanlardandır. Elə erməni köçürülməsi də bu vaxtlara düşür. Dobrunun dəyirmanı da Saratovka kəndində arxın üstə tikilmişdi. Saratovkanın adı da keçmişlərdə arxlı idi. Dobrunun dəyirmanı 4 çaxlı, 4 daşlı bir dəyirmanı idi. Məlumdur ki, belə dəyirmanların gücü də yüksək olurdu. Onu da deyək ki, elə Saratovka türk sözüdür. Sarı tağ, sarı dağ deməkdir. Elə Saratov şəhərinin adı da halal hümmə türk sözüdür. Türklərin qurduğu şəhərdir. Beləcə-beləcə gen düşmüşük, yaddaşıq. Tağ, yəni dağ söz sonluğu ilə qurtaran çoxlu şəhər adlarımız ruslaşdı. Əslində kör-kör gör-gör. Rusların Pyatigorsk adlandırdığı şəhərin adı Beştaudur. Sadəcə tərcümə yolu ilə ruslaşdırılıb. Elə Şimali Qafqazda yaşayan qədim yerli xalqlar indi də bu şəhərə Beştau deyirlər. Görürsən? Nəysə, sözümüz Dobrunun dəyirmanı üstə qaldı. Hərdən novat üstə höcətləşənlərə deyərdilər.
Bura Dobrunun dəyirmanı deyil. Bu dəyirmançı Malakan xeyirxah bir adam idi. Xasiyyəti, davranışı soyadı ilə tuturdu. Çalışırdı ki, heç kim incik düşməsin. Novat üstə heç kim höcətləşməsin. Deyir, dəyirman iki daşdan, sevgi istək iki başdan. Çax-çax başın ağrıdır, dəyirman bildiyin eləyir. Atsız dəyirmanda xoruz banları. Dəyirman xoruzuna dönüb. Dəyirman sıçanı göy gürültüsündən qorxmaz. Belə də deyirlər, dəyirmanın boğazından ölü salsan diri çıxar. Maşallah, adın çıxar. Get dəyirmanda yat. Daşıma suyla dəyirman işləməz. Üstümü unlu görüb, adımı dəyirmançı qoyma. Öyündə yoxdur urbalıq, könlündən keçir darğalıq. Çünki oldun dəyirmançı, çağır gəlsin dən köroğlu, dən köroğlu. Söz dəyirmandakı da. İstəklilər, bu axırıncı iki deyim Koroğlunun adı ilə bağlıdır. Yəqin ki, yadınızda olar Keçəl Həmzənin düratı uğurlaması. Koroğlunun 40 dəyirmanlar deyilən yerdə Keçəl Həmzəyə çatması. Aralarındakı əhvalat. Keçəl Həmzənin kələk işlədib təzədən qıratı qaçırtması. Tanrı heç kimə mərdmazar ürcah eləməsin. Amin. 100 il ömür sürün, bircə gün uf demeyin. Amin. O ki qaldı Koroğlu Keçəl Həmzə olmuşu, onu da ərz eləyək qulluğunuza. Elə ki Keçəl Həmzə dəyirmanda Koroğluya kələk gəlib qıraht aparır, daha nə alas? Pir olmuş da kör peşiman qayıdır kənli belə. İşdən agah olan dəlilər Koroğlunun salamını almır. Eyvaz görək atasını necə qarşılayır, necə qınıyır? Necə qarşılayacaq, ay sağ olmur. Elə dinazla. Odur ki, deyir. Təzə sövdəgar olubsan, bu sevdan mübarək olsun. Alış-veriş öyrənibsən, bu sevdan mübarək olsun. Niyə girdin dəyirmana, bizi qoydun yana-yana? Qırı verdin kal oğlana, bu sevdan mübarək olsun. Gül eyvazı qoydun xəstə, get cömərtdən mətləb istə. Bir de neçə verdin üstə, bu sevdan mübarək olsun. Bir halda idi ki sözlə deyiləsi deyimi ay sağ olmuş. Dəlilər bir yana, heç xanımlar da Koroğlunun salamını almadı, heç üzünə də baxmadılar. Bu yerdə Koroğlu nə dedi, necə dedi, məzəmmətlərə cavabı nə oldu, onu da söyləmək bizdən. Odur ki sirdaşı sazı sinəsinə tuş eləyib qəmli qəmli dedi. Keçər dövran belə qalmaz, şad ol könül nə məl olsan. Dəlilərim salam almaz, şad ol könlüm nə məl olsan. Qeydiyim igid kürküdür, dünya Süleyman mülküdür. Dövlət ki var əl çirkidir, şad ol könlüm nə məl olsan. Koroğluyam dedim sizə, od tutub alışdı sinə. Aşıqlığım bəsdir mənə, şad ol könlüm nə məl olsan.
üstadlar demiş, söz tamama yetti. Nə dəlilərin üzü güldü, nə xanımların, nə də Nigar xanımın özünün. Amma Koroğlu, aşıqlığım bəsdi mənə, dedi. Nə keçmisiz üzümü dan əbbəy eləməyə? Aşıqlığım bəsdi mənə. Asav olmuş, bu söz yerin göyün sözü döymü? Hə. Aşıqlığım bəsdi mənə. Bu bütün igidliklərdən ötə döymü? Aşıqlıq Tanrı göndərisidir. Bundan uca nə var ki? Budur Koroğlunun dediyi. Odur ki, şad ol könlüm, nə məlulsan deyir. Bir də deyək, aşıqlıq Tanrı mərtəbəsidir, apir olmuş. Aşıqlıq Tanrı qatından emmədir, dərin fəlsəfədir, çatılası mümkünsüz bilgidir. İstəyirlər, yığınağımızın söz sovun bir cüt gül misal bayatı ilə yedəyliyək. Heç kim namərd toruna düşməsin, dad namərddən. De gəlsin, mərdləri Tanrı özü hifz eyləsin. Amin. Elə eləyir də. Bağından badam dərdim, bilməz bir adam dərdim. Mərddən kömək istərəm, bilməsin namərd dərdim. Bilməsin, bilməsin namərd, namərddir. Əzizinəm bağ yandı, çardaq qənşər bağ yandı. Gəldi yaran bağlasın, bağladısa bağ yandı. Bağ yansa da, bağban yanmasın, təki. Təhirlər, beləcə bu dəfə də vaxt üstümüzü aldı. Vaxt üstünüzü xeyriyinə, şadlığına, şadyalanığına alsın. Bir də 7 günün 7 gecənin ayrılığından sonra görüşənə dək hamınızı o bir gözə görünməzə ismarlayırıq. Bu yığınağımızı araya ərsəyə gətirən, zilin zil, bəmin bəm eləyən, əriş arğacın tutan, söz sovun düzüb qoşan Tahir Talıblıdır. Oxuyub cana qana gətirənlərsə biz idik. Səidə xanım Fərhad, bir də Səməd bəy Yusif canlı. Sözün sırğasını tutan, tumarın, bəzəyin eləyən də Gülşən xanımdır. Gülşən Səməddir. Di sağ olun. Sağlıqla qalın. Thank you.